Salam. 11 ayın sultanı Ramazan ayı münasibəti ilə studiyamıza qonaq Hacı Şahini dəvət etmişik. Hacı, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Söhbətimizə ilk olaraq orucluqdan başlayaq. Orucluğun bineyi tarixi haqqında istəyərdim bizə kiçik bir məlumat verəsiniz. Quranın buyurduğuna əsaslansaq, oruc bütün ümmətlərə vacib edilib. Quranda buyurulur ki, iman gətirənlər sizdən öncəkilərə vacib edildiyi kimi sizə də oruc vacib edildi. Yəni, bütün ümmətlərə, yəni, hətta bizim hədislərimizdə qeyd olunur ki, Həzrət Adəm, yəni ilk insan hesab olunan Adəm Peyğəmbər yeryüzünə indiydə tövbə etdi və oruc tutdu. Yəni, orucun tarixi çox qədimdir. Bildiyimiz kimi, bütün dinlərdə də müxtəlif formalarda oruc var, bugün də var. Yəni, oruc Allahın bütün insanlara, bəşəriyyətə buyurduğu vacib hökmlərdən biridir. Bu yaxınlarda bir sorğu keçirdim. Sorğuda bir xanım orucluğundan bağlı belə bir cavab verir ki, soruşdur, niyə oruc tutursunuz? Yəni, niyyət nədir, nə niyyət edib tutursunuz? Günahlarımız yuyulsun, günahlarımız geçsin, başlaşaq deyə belə bir cavab verdi. Ümumiyyətlə, oruc günahı yuyur mu, yuyar mı? Bu məzmunda hədislər var ki, Ramazan ayı məğfirət, yəni bağışlanmaq ayıdır. Və Allah bu ayda bütün günahkarları bağışlayır. Bir şərtlə ki, oruc tutub Allahın dərgahına yönəlsinlər. Allah bağışlayır. Yəni, təbii ki, Allah Ramazan ayından başqa vaxtlarda da bağışlayır. Allahın rəhmət dərgahı insanların üzünə hər zaman açıqdır. İnsan müəyyən bir, bizim bilirsiniz ki, dinimizdə düzdür, vacib ibadətlərin xüsusi saatları var. Amma Allah dərgahına yönəlmənin heç bir saat məhdudiyyəti yoxdur. Yəni, gecə, gündüz, elə bir vaxt yoxdur ki, deyilsin ki, bu saatda Allahın hüzuruna getmək olmaz, Allahın qapısı sənin üzünə bağlıdır. Yəni, Allah yerin göyün xaliqi yaradan olaraq öz dərgahını bizim üzümüzə açıb və istənilən zaman biz Allaha yönələ bilərik. Amma bəzi fəzilətli zamanlar var ki, sanki insan daha çox Allaha yaxın olduğunu hiss edir. Onu oruç tutanlar da təsdiq edə bilər ki, Ramazan ayında insan qəribə bir halda olur. Sanki maddi dünyadaykən elə bil, eyni zamanda başqa bir aləmdə yaşayır. Yəni, belə bir, doğrudan da metafizik aləmlə, mənəvi aləmlə biraz əlaqəsi möhkəmlənir insanın. Ona görə də dualar daha tez qəbul olunur, insanlar bağışlanır. Amma sırf bağışlanmaq üçün oruç tutmuruq biz. Biz oruç tuturuq Allahın əmrini icra etmək üçün, Allaha yaxınlaşmaq üçün. Müsahibələrinizdən birində halal və haram musiqi haqqında danışmışsınız. Bundan dolayı soruşmaq istəyərdim ki, ümumiyyətlə halal və haram musiqi nə deməkdir? Yəni, hansı musiqini haram, hansı musiqini halal hesab etmək olar? Bununla bağlı fikirlərinizi bilmək istəyərdim. Bilirsiniz, musiqi, musiqi haqqında qəti fikir söyləmək çox çətindir. Çünki Quranda musiqi ilə bağlı açıq, aşkar, şəffaf bir ayə yoxdur. Hədislərə müraciət edirik və ağlımızla hesablayırıq ki, yəni bilirsiniz, halal-haram musiqinin sərhəddi o qədər də aydın və şəffaf deyil. Onu müəyyən eləmək o qədər də asan deyil. Sadəcə olaraq musiqinin məzmunu nəzərdə tutulur. İnsanı zorakılığa sürükləyən, əxlaqsızlığa dəvət edən, belə deyək, bayağı çox insanı təhrik edən hansısa bir düşünülməmiş hərəkətləri. Musiqinin axı bir insan ruhuna müxtəlif təsirlər var. Yəni, insanı aşağılayan, onu insanlığına uyğun gəlməyən, onu günaha, fəsada sürükləyən musiqi növlərindən çəkinməyi tövsiyə edib dinimiz. Bunu necə müəyyən edək? Bunu insanlar öz ixtiyarındadır. Hər bir şəxs özü müəyyən edə bilər ki, hansı musiqilər tutaq ki, bu mahiyyətə malikdirlər. Dinimizə görə qadınla kişinin rəqs etməsi haram mı buyurulub? Yəni, nə səbəbdən? Quran-ı Kərimdə bu barədə ayə yoxdur. Əgər deyilibsə də, yəqin səhv təqdim edilib, səhv başa düşülüb. Yəni, bu barədə qadınla kişinin birgə rəqs etməsi barədə, yəni, şəriət kitablarında müəyyən görüşlər var ki, yəni, bunun qeyri-məqbul olduğunu bəyan edir. Yəni, bunlar biraz teoloji şəriət mövzularıdır. Bunlara daxil olsaq biraz zaman aparar. Çünki bir daha deyirəm, yəni açıq ayə olmasa da bu barədə içtihad vasitəsilə, içtihad nədir? Hədislərin, Quran ayələrinin uzlaşdırılması, təhlil edilməsi nəticəsində gəlinən nəticələr. Yəni, bunun özünün bir metodologiyası var, dində hansı hökmlər necə çıxarılır, necə təqdim edilir. Hər bir halda bütün müsəlman alimlərin rəyi, yekdil rəyi bundan ibarət ki, qadınla kişi qarışıq
tutaq ki, içki məclisləri və yaxud da qarışıq bir yerdə rəqs etməsini məqsədə uyğun hesab eləmirlər. Nəyi soruşmaq istəyərdim? Həmişə yəni, bu sual məni narahat edirdi. Ümumiyyətlə, dinsiz, cəmiyyət dinsiz yaşaya bilərmi? Ümumiyyətlə, elə bir cəmiyyət varmı ki, din yoxdur orada? Yəni, bu sual həmişə məni narahat edir. Mən hesab edirəm ki, dinsiz, inancsız insanlıq mövcud ola bilməz. İnanc cəmiyyətin mənəvi immunitetini təmin edən bir amildir. Cəmiyyətin immunitetə ehtiyacı var. Yəni, zərərli adətlər, zərərli cəmiyyətə faydası olmayan belə deyək, əxlaqın, mənəviyyatın tənəzzülünə, aşınmasına gətirib çıxaran amillərin qarşısını alan bir immunitetdir. Eyni zamanda din bir motivasiyadır, insanı gələcəyə ümidləndirən bir dəyərdir. İnancı mən fitrə hesab edirəm, bu mənim baxışımdır. İnanc insan fitrətinə bağlı bir şeydir. Bəs bütün bu saydıqlarınızı, aşınmalar, insanlıq qaydaları ilə nizam insanı siz zəfkirinizə Bəli. Çox maraqlı sual verdiniz. Məsələn, bu polemika bu gün də aparılır ki, ümumiyyətlə, əxlaqlı olmaq üçün dinə ehtiyac varmı? Yaxud da mütləq din olmalıdır ki, insanlar cinayət etməsin. Bir çox ölkələrdə qanunvericiliklə bu məsələlər tənzimlənir. Yəni, sadəcə olaraq bilirsiniz, qanunu əxlaqdan daha çox yükləməyi yanlış hesab edirəm. Bir çox məsələləri hesab edirəm ki, mənəviyyat tənzimləməlidir. Biz onu qanuna yükləyirik. Xüsusilə də Avropa mədəniyyətinin ən mənfi xüsusiyyəti mənim fikrimcə inkişafın məhz qanunlar nəticəsində təmin edilməsi. Yəni, insanın kənardan qanunlarla mühasirə olunması. Tutaq ki, ayağını kənara qoyacaqsansa cərimələnəcəksən, tutaq ki, işə gecikdiyin zaman maaşından kəsiləcək. Məsələn, bu məsuliyyətin yalnız qanunlar hesabına, kənardan təqdim edilən mexanizmlər hesabına. Kənar məcburiyyət hesabına. Bəli, bəli. Amma dinin təqdim etdiyi yol budur ki, məsuliyyət daxildən gəlməlidir. Həzrət Əlinin bir sözü var, son vəsiyyətində dedi. Sizə təqvanı və nizamlı olmağı tövsiyə edirəm. Maraqlıdır ki, təqva daxili xüsusiyyətdə, yəni mənəvi çəkinmə, necə deyim, günahdan uzaqlıq, yəni daxiliniz sizi nizamlı olmağa vadar etsin. Quran-ı Kərimdə fala baxırlar. Sanki gələcəyi göstərirlər. Amma gələcək elə bir şeydir ki, biz sabahı yaşamamışıq, sabahı yaşanmayan bir şeyi necə göstərmək olar? Sizcə, yəni, doğru haldır mı? Ümumiyyətlə, Quran-ı Kərimdə gələcək sabah göstərilib mi? Ümumiyyətlə, göstərə bilər mi insanlar buna? Bu ciddi yanlışlıqdır. Quranın özünün haram buyurduğu əməldir fal. Bu hamıya məlum olsun ki, Quran falı şeytan əməli hesab edir. Yəni, şeytan əməli deyilir, yəni pis əməl, insana yaraşmayan günah bir əməl hesab edir. Əgər Quran bunu belə bəyan edirsə və insanlar götürüb Quranın özü ilə fala baxırlarsa, bu doğrudan da məntiqsizliyidir, gülməli və həm də ağlamalı bir haldır ki, Quran-ı Kərim kimi bir mütərəqqi bir kitabı, bəşəriyyətə Allah tərəfindən göndərilmiş, belə deyək, ən son, ən kamil ilahi bir dəyərlər sistemini gətirək, hansısa bir kiminsə taleyinə baxmaq üçün istifadə edək. Axı, orada həmin insanın taleyi haqqında heç nə yazılmıyor. Quranda açıq tək-tək insanların gələcəkdə gözlənilən hadisələr, axı insanlar barədə orada tək-tək məlumat verilməyib. Quranın missiyası daha alidir insanlara əməl, belə deyək, ciddi şəkildə doğru istiqamətə yönəltmək. Amma kiminsə bundan alver vasitəsi kimi, gəlir mənbəyi kimi istifadə edir və təəssüflər olsun ki, bir qrup insanlar da bunlara inanır və onlara müraciət edir, onların varlığı əslində bizim cahilliyimizə, özür istəyirəm, bilməməzliyimizə bağlıdır. Biz nə zaman bu cahillikdən qurtularıqsa, xurafatçılığa yer olmaz, dindən suistifadələrə imkan verilməz. Ona görə də bu məsələlərin təbii ki, heç bir əqli, məntiqi və elmi və din əsası yoxdur. Ateist insanlarla bağlı, mən bilirəm ki, sizin tanıdığınız, dostunuz olmasa da bir tanışlarınız var, yəni normalda münasibət var. Həqiqətən onlar haqqında deyirlər ki, keçmişə sırf qatın dindar insanları olublar, sonra yəni birdən-birə ateist olublar. Və inanclı insanların fikri belədir ki, onlar enində sonunda gəlib yenə inanca qayıdacaqlar.
Əlbəttə bunu iddia eləmək çətindir. Onlar inanca qayıdacaqlar. Bəli, bəzi ateistlər ola bilər ki, inanca qayıdacaqlar. Bəzi dindarlar ola bilər ki, onlar inancdan çıxacaqlar. Yəni, heç kim son haqqında dəqiq bir zəmanət sahibi deyil. Yəni, kimdənsə biz zəmanət almamışıq ki, axırımız necə olacaq? Bəli, bugün inanclı olan insan sabah Allahı inkar edə bilər. Bugün Allahı inkar edən sabah inanclı ola bilər. Ateistlərlə bağlı, bəli, mənim ateist tanışlarım var. Münasibətdə olduğum insanlar var. İllə ikraha fiddin, Quranda bir ayə var ki, dində məcburiyyət yoxdur. İnsanlar öz həyat yoluna, əqidəsini özü seçir. Əlbəttə, mən hansısa bir ateistlərlə polemikaya da girmişəm, müzakirə etmişəm və müzakirədə də məqsəd kimsə aşağılamaq yaxud da öz dediyini kiməsə yer etmək olmayıb. Mən, bilirsiniz, öz getdiyim yolu, xoşbəxtlik yolu hesab etdiyimdən o yolu paylaşmağı arzulamışam. Yəni, bir insan inancdan məhrum olanda mən sadəcə təəssüf hissi keçirmişəm ki, niyə o bu qədər dəyərdən özünü məhrum edir? Siğə, nə zaman bağlana bilər? Ümumiyyətlə, yəni, hansı hallarda bağlanır? Daimi və müvəqqəti kəbin anlayışı var dinimizdə. Təbii ki, bir qrup görüşlərdə müvəqqəti kəbin qəbul edilmir. Müvəqqəti kəbin daimi kəbin alternatividir. Yəni, müəyyən şərtlər əsasında daimi evliliyi var, bir də müddətli evliliyi var. Təbii ki, istənilən dini hökum kimi müvəqqəti kəbin hökmündən də sui-istifadələr çox olur. Mən bunu demişəm, bir daha deyirəm, bəzi əxlaqsız həyat tərzi keçirən insanlar özlərinə bununla bir əsas tapırlar. Əlbəttə, mən müvəqqəti kəbinə əxlaqsızlıq adlandırmıram. Bəzi insanlar var ki, onlar öz əxlaqsızlığını örtbastır etmək üçün. Amma müvəqqəti kəbin bağlanan zaman bunlar ailə olur, həyat yoldaşı kimi bir-birinə baxmalıdırlar. Yəni, ona görə də özünə həyat yoldaşı olmağa layiq insandan müvəqqəti kəbin, istəyir qadın, istəyir kişi bağlamalıdır. Sadəcə bəzi tələblər var, irslə bağlı, müəyyən hüquqi hökmlərlə bağlı fərqli yanaşma var. Amma müvəqqəti kəbindən dünyaya gələn övlad, belə deyək də, hüquqi baxımdan atasının övladı sayılır, anasının övladı sayılır. Yəni, atası, anası bəlli olan övlad dünyaya gəlir. Öhdəliyi var valideynlərin o övladın müqabilində. Ondan əlavə, əslində bilirsiniz, müvəqqəti kəbin dildikdə bəzən deyirlər ki, bu əxlaqsızlığa rəvaz verir. Əksinə, cəmiyyətdə onsuz da mövcud olan nigahdan kənar münasibətləri müəyyən qədər tənzimləyir və dəyər verir ki, bax, sən bu qadına bu gözlə baxmamalısan. Ailəndən kənar da əgər kimlənsə ünsiyyətdə olursan, ümumiyyətlə bunu da deyim ki, İslam dini təşviq etmir insanları ki, ailədən kənar kimlənsə münasibətdir. Sadəcə cəmiyyətdə müxtəlif tutumları olan insanlar var. Ən müxtəlif, din bəlli bir kateqori insanlar üçün göndərilməyib, hansısa bir mədəni insanlar insanlar üçün, din bütün insanlıq üçün, bütövlükdə cəmiyyət üçün göndərilir. Cəmiyyətdə də ən müxtəlif səviyyə sahibi olan insanlar var. Kimlərsə bunu daha ikrah edici formada edirsə, onsuz da bunu edirsə, din heç olmasa bunu tənzimləyir, müəyyən bir Allah yada düşür əqdə oxunanda, ondan sonra bir status verir, həm də o qadına status verir, həm də o qadına özünə hörmət, həm kişiyə o qadına hörmət etmək. Çünki bizdə o nigahdan kənar münasibətlərdə qadınlara fərqli bir baxış var. Yəni, o baxışları müəyyən qədər tənzimləmək üçün, ailə kimi yanaşmaq üçün buna icazə verir. Mən sizə təşəkkür edirəm, minnətdarım ki, gəldiniz, suallarımızı cavablandırdınız. Əminəm ki, sizin cavablar oxucularımızın maraqlarına cavab verəcək. Sağ olun, dəvətə görə təşəkkür edirəm.